Səliyanda kriminal aləmlə əlaqədə təqsirləndirilən keçmiş boksçu saxlanılıb. Xəbər verilir ki, kriminal aləmdə Rıji İlqar kimi tanınan İlqar Əliyev ayrı-ayrı vaxtlarda müxtəlif şəxslərə hədə-qorxu gəlməkdə onlardan pul tələb edirmiş. O, həmçinin kriminal şəxslər arasında bölgü də aparırmış. Məlumata görə, İlqar Əliyev ayın 25-i Səliyan rayonunda saxlanılıb. O, yaşadığı Yuri Gagarin küçəsi ev 10-da qanunsuz odlu silah və narkotik vasitə saxlayırmış. Saxlanılan zaman İlqar Əliyevdən naqan tipli tapanca, 5 ədəd patron və 20 qram narkotik vasitə olan həşiş qatranı götürülüb. Əvvəllər 3 dəfə məhkum olan İlqar boks üzrə 6 dəfə Azərbaycan çempionu və qaydasız döyüşlərin iştirakçısı olub. Kriminal avtoritetin kriminal razborkalara nəzarət etdiyi də iddia olunur. Faktla bağlı Səliyan rayon polis şöbəsində istintaq araşdırmaları aparılır. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.